Salam dostlar, bugün 4 il bundan əvvəl yaşadığım şəhərdəyəm, yəni Bostondayam və burada, yəni yaşadığım evdə, ilk dəfə Amerikaya gələndə qaldığım evdə 186 Evans Street, Massachusetts-dayam, yəni Bostonda və yəni eyni adamı görməyə gəlmişəm, ev sahibini, yaşlı adam da Amerikanlı, yəni bundan əvvəlki videoya baxanlar yəqin ki bilir. Və bu videoda, bu evdə bir video çəkmişdim daha əvvəllər və yenidən eyni videonu çəkmək istəyirəm. Ətrafı çəkmək istəyirəm, evi keçən dəfə çəkəndə gördüyüm səhvləri eləməmək istəyirəm və bir balaca geniş açıda götürüb sizə bir yüngülvari və tez video çəkmək istəyirəm. Hal-hazırda evin girişindəyəm və evin ön tərəfi belə bir küçəyə baxır. Kənardan evə baxmaq istəyənlər. Yəni belə evin ön tərəfi giriş, əsas giriş burdandır. Evin 4 girişi var və qarşı tərəfdə yol var, Evans küçəsi və düz o tərəfə getdikdə okeana çıxır, okeanın bir qoluna və arxada belə bir maşın qarajı var. Yəni maşın saxlamaq üçün qaraj yox, driveway deyirlər və burdan gəlib maşını orada saxlayıb pilləkənlərlə qalxırıq. Yəni hansı ki burada gördüyünüz bu pilləkənlərlə qalxırıq və gəlirik evə. Bu pilləkən əsas pilləkənlərdən gedir, amma buradan da girmək olur və arxa bağçaya keçib oradan da getmək olar. Mən əsas girişdən girib sizə çəkəcəm evi. Bura patiodur. Burada normalda sərin hava olanda burada oturub söhbət edir, uşaqlar siqaret çəkir və ya vaxt keçirirlər və içəri girdikdə ev 3 mərtəbədən ibarətdir. Bunun qapısını bağlayım. Yəhərim. 3 mərtəbədən ibarətdir. Mətbəx və qonaq otağı 1-ci mərtəbədədir. Basementə düşmək üçün, aşağı düşmək üçün burada qapı var və pilləkənlərlə qalxıram yuxarı mərtəbəyə. Yuxarıda 3 otaq var, balaca otaqlardır və hamam tualet var. Otağın biri buradadır. Mənim qaldığım otaq buydu. Bu kravatda yatmışam 4-5 aya yaxın. Hər otaqda 2 kravat var. Burada bağlı da adam qalır və burada mən bilirəm burada da 2 kravat olmalıdır. Yox, burada 1 kravatdır. Və belə bir gözə cüzgü falan var. Buranı 2 kravat da eləmək olar, yəqin ki özü eləmir. Və hamam tualet buradadır. Hamamı, duşu falan buradadır. Burada cüzgü və istifadə eləmək üçün hər şey var. 3 otaq burada, hamam tualet və düşür aşağı. Bu arada çay qoymuşdum, onu söndürüm. Hayır. Bura mətbəxtdir. Yeah, I'm coming. Bura mətbəxtdir. Burada bu evdə qalanlar, yəni Azərbaycanlılara verir çoxsu, yəni qalanların hamısı demək olar Azərbaycanlı idi, indi COVID-ə görə gediblər. Burada qalan hər kəs, kirayədə qalan, həm qiymətləri münasibdir, həm də ki, qalan hər kəs bu mətbəxtdə gördüyünüz nə varsa, bu pomidorlar həyətdəndir, gördüyünüz nə varsa, hər şeyi istifadə edə bilər, yəni götürüb yiyə bilər, yəni bu barədə çox yaxşıdır, yəni çünki heç kim bazarlıq eləmir. İlk dəfə Amerikaya gələnlər üçün bu çox qəşəng bir şeydir. Yəni kimsə ilk dəfə gəlir və mənim kimi aeroportdan düşüb gəlib Amerikada qalmağa yer axtaran, gəlib burada qalanda, yəni bu yemək barədə heç nə düşünmür. Çünki burada hər şey var. Hər gün steak bişir, hər gün burger bişir, kebab bişir, nə istəsən bişir, yəni yeməklər var və istifadə eləməyə hər bir şey var. Yəni şirniyyatlar olan burada görürsüz, yəqin ki bu şirniyyatlar biraz belə sərqəsizdir, amma yəni bu Amerikanların mən gördüyüm evlərinin yanında çox sərqəlidir, yəni. Və burada living roomdur, hələ də yolka qalıb, burada iyun ayıdır. Richard. Say hello to Azərbaycan. Hello Azərbaycan. I have room if you need a place to stay. Yes. So, bu Filipin oğludur, burada qalırdı əvvəl. Yeah. Bu şeydir, Vietnamlıdır. Burada da qalanlar olur. Bu taxta, bu divanda qalanlar olur. Living roomdur bura. Və burada da Richard özü oturur. Bu arada Azərbaycanlılar o qədər gəlib gedib ki bura. Bu görürsünüz, Azərbaycanlı hədiyə verib, neft buruğudur. Və yeah, just show it.
So, kişi suvenirleri xoşladığı üçün burada evdə o qədər suvenirlər, nə bilim, qab, qaşıq falan var, belə şeylər var yani. Adam bunları çox sevir. Tak. So, you need light? Yeah, let's go. Okay. Çıxırıq balkona. Bir balaca xırda məlumat da verəcəm. Ayaqqabılarımı geyinim. So, bura balkonudur. Balkon yox, daha doğrusu evin arxa tərəfidir. Və burada biz, məsələn, oturub qəlyan çəkirdik dünən. Və 3-4 gündür qəlyan çəkirik. Qonşu da ot kəsir orada. Səs olacaq bir balaca, üzülü sayın. Və baxçası belədir. Yəni, burada oturmaq olar, orada oturmaq olar. Çünki indi ya bu gün hava biraz soyuqdur, təbii ki Boston havası. Amma günəş olanda çox yaxşıdır. Həm kölgəsi var, həm oturub dincəlməyə yaxşıdır. Və yəni bu kişi biraz gülçü olub daha öncələri, yəni cavanlığında pensiyaya çıxmadan öncə və güllər əkib burada çox həyat dolu güldür. Yəni hal-hazırda biraz gül zəifdir, açılmayıb yəqin ki. Amma həyatda yəni yüzlərcə gül var. Və burada özünün kiçik bir bağı var və pomidor, xiyar belə şeylər əkir. Yəni bu pomidordur mən bildiyim qədərilə və marihuana falan əkmir. Baxmayaraq ki Amerikada biraz geniş yayılıb. Amma bir çox meyvə tərəvəz əkib. Bu ağacları var məsəl üçün burada. Belə. Burada da balaca bir dənə domiki var. Hansı ki nəsə saxlaya bilər içində. Bağlıdır. İndi açıb göstərmək istəmirəm. Belə. Ev də budur. Bir daha qeyd edeyim. Ev Boston'dadır. Yəni Boston'a yaxındır. Ümumiyyətlə Boston deyirəm. Boston'a yaxın bir yerdədir. Və kişi evi kirayə verir. Və kirayə verdiyi pulla da həmin bu evə əşyalar alır. Və əşyalar deyəndə yəni ki, produkt alır ki, evdə qalanlar yesin. Yəni demək olar ki, bu evdə pulsuz qalır. Burada uşaqlardan soruşuram. Yəni biz bu evdə çox ucuz qiymətə qalmış sayırıq. Çünki bu kişinin aldığı şeylər çox bahalı şeylərdir. Yəni qəşəng produkt alır. Həmişə hər gün elə bir sok, pivələri, nə bilim, ət evdə heç nə almır da. Yəni meyvə tərəvəz deyil. Meyvə tərəvəz də çölə qoyub hava sərin olduğu üçün nə bilim biri burada alma şəftəli nə bilim orada. Yəni ki hər şey var və kim qalmaq istəsə, yəni çox gözəl möhtəşəmdir. Həm parkinqi var həyətdə. Yəni heç kim problem yaşayacaq bir yer deyil. Mən də burada qalmışam. Məndən əvvəlki Azərbaycanlılar dostlarım var, yaxın dostlarım. Onlar da burada qalıb. Məndən sonra da videoma baxan çoxlu sayda Azərbaycanlı gəlib burada qalıb və mən çox şadam ki, yəni hamı da razı gedib burdan. Belə. Richard özü də Azərbaycanlıları çox sevir. Yəni bir Amerikanlı olaraq çox xoşlayır. Uşaq da bu Filipin oğludur. No, don't go there. Filipin oğludur. Hansı ki Filip burada 17 il, mən belə 17 il qalıb. Evlənib sonra köçüb başqa yerə. Onda bayaq gəlmişdi. Yenə də gəlir. Və burada qalan Azərbaycanlıların 90%-i bu kişini yad eləməyə gəlir. Mən Los Angeles-dan bura bu kişini görməyə gəlmişəm. Yəni söhbət eləməyə gəlmişəm. Basement-i göstərmədim hələ. Heç yadıma düşür. Bura basement-di. Yəni aşağı mərtəbə. Burada qab-qacaq, hər şey var. Burada da soyuducu, bir soyuducu var. Ümumilikdə evdə 3 soyuducu var. Əşyalar buradadır. Burada Richard'ın öz əşyalarıdır, normalda. Washer dryer'dir, paltar yuyan qurudan. Burada bir dənə unvarnik var. O tərəfdə bir dənə tuvalet var. Burada da 2 dənə kravat var. Kim istəsə qala bilir. Yəni, bura bir şey çox vaxt İspanişlər, Braziliyalılar falan gəlir. Bir də burada qaraşı var balaca. Nəsə qorpuldu. Belə bir tools falan, əşyalar qoyan qaraşı var. Yəni adam o qədər evdə artıq şeylər var. Belə baxanda bilmirəm, görünür yox. Yəni çox artıq şeylər var. Bunları yığışdırıb atsa,
Yani ev çok genişliyor. Değil. İnek falan ne bileyim. Yani hiç kime lazım olan bir şey değil bence. Böyle. Bu kadar. Videonu izlediğiniz için çok sağ olun. Teşekkür ederim. Cuman edirəm ki, yeni videoların gəlməsi üçün mənə dəstək olarsınız, hansı ki like videonu paylaşmaqla və like edəməklə. Çox sağ olun, təşəkkürlər.